Söhbət edirik. Söhbət edirik əzizim. Sənin adın nədir? Yasin. Zəzi, neçə yaşın var? 1. Boy, 1 yaşın var mı? 1 yaşım. Dolamısan məni? 3 yaşım var. 3 yaşım var. Cəlandan 3 yaşım var. Sənin adın nədir? Mənim adım Şəbnəmdir. Bəs mənim adım nədir? Sənin adın Zəzidir. Zəzi, Nəzrin. Burada dalaşırlar mamusla. Hı? Atana dalaşırlar burada. Dalaşırsan mamoşla? Yox. Atana dalaşırlar mənə. Niyə? Dalaşırlar. Hə, yaxşı. Hə, söhbət eləyək. Zəzi nə? Zəzi, sən Ramoşla dalaşırsan? Mamusla dalaşır. Kim yıxır? Mən... Kim? Mamuş doğdu, mamuş. Mamuş yıxır. Niyə? Mamuş güclüdür. Mamuş güclüdür. Sən zəifsən? Mama dalaşıram. Mama ilə dalaşırsan sən. Gücün ancaq mənə çatar sənin, hə? Nə danırsan bura? Nə? Bura sip taxmışam. Bura. Sənin də bunda da, sənin də. Məndə də var, hə? Məndə də da, mama. Amma taxmamışıq da, sən sipi taxmamışıq, hə? Yox, taxmamışıq. Saçmaya gedəcək cibini. Gəzməyə gedəndə taxarıq, hə? Mama. Güllə necə gedək? Hə. Nə vaxt gedək? Sabah gedəcək, saat qaçıra. Darıxmısan? Nə qədər? Darıxmışam. Nə qədər? Bir nədə? Bu qədər? Bu qədər. Sən söhbət elə, söhbət elə. Buradan da. Buradan da. Mənəm uf oldu. Haran uf oldu? Qol barmağına nə olub sənin? Mən babanım mamuş elədi, mamuş. Mamuş neynədir? Mamuş, mamuş dırnağım, mənim qabını bağladı. Yox, mamuş eləmədi, külək elədi. Külək elədi? Hə, külək elədi. Sən qapını açıb bağlaydın qapını. Dedi, ay Zəzi, qapını açıb bağlama da. Bir də gördü ki, qapının ağzındakı şeyi götürmüsən, külək vurub əlin qalıb qapıda. İndi demək olar ki, barmağını sağal. Külək döymüşəm, nə qədər döymüşəm, nə qədər döymüşəm. Döydüm küləyi. Şimdi qurban, yenə döyərəm, gəlib yenə külək döyərəm. Mənim balamın barmağını ağrıdıb, hə? Ağrıdıb balamın barmağını. Amma şeylər elədi. Hə, külək ak eləyəcəm. Mamoşa niyə, mamoşanı? Mamoş. Mamoşun əlini uf oldu mamoşuna. Mamoş heç nə olmur. Mamoş hardadır? Mamoş nənəşillərdir. Hansı nənəcildə? Saçı nənəşillərdir. Darıxmısan nədən ötürü? Nənəşildən darıxmısan. Nə vaxt gedəsən? Sən də döndün darıxmısan. Uşini quba, məndən də ötürü darıxmısan. Mama sənin yanındadır da, darıxma, yaxşı. Mən sənin yanındayam. Belə darıxmısan, belə. Belə darıxmısan. Uşini quban. Bəs yaxşı deyəcəm, nə vaxt nənəclə gedəsən? Sabah nənəşilə gedəsən. Kim aparacaq səni? Saç nənə apardı, nənə. Yox, buradan səni kim aparacaq nənəclə? Buradan? Kim aparacaq ora? Oya. Hə, kim aparacaq aşkım? Nənə baba. Nənə ilə baba. Nənə ilə babacıl evdədirlər axı. Sən buradan kimsə aparmalıdır. Ata aparacaq. Hə, ata apardı. Atanın başına minəsən. Sən də deyirsən. Sən saçqa deyirsən. Sən mənim də saçımım. Bu şimdi oldu. Kim telefondu? Sənin sözündə otdum, mama. Hə? Sən sözündə otdu, sən sözünü. Mənim yerim var. Sən sözünü. Atanın sözündə otdu, atanın sözünü. Qoymursan axı, deyirsən ana, gəl yanımda yat, gəl yanımda yat. Sən yatırsan burada, mən gedirəm. Bir də görüm ağlayırsan, mama gəl, mama gəl. Gələm, yuxulu-yuxulu çəkirsən qırağa bey səni. Mama, burada yat. Deyirsən ki, ana, yanımda yat. Gəlirəm yanında yatıram, sonra yuxuya gedib qalam elə yanında. Qoymursan ki, mən bəlkə gedim o tərəfə, sən burada tək yat. Qoturam, mənim əlim uf oldu. Bəs deyirsən, ana, get yerində yat. Can, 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 balımdır, balım. Nədən qorxursan? Sən də qorxuram. Ağlama. Məndən qorxursan? Mənim nəyimdən qorxursan? Mənim of oldu mənə. Biləməm, məndən niyə qorxursan? Sən də qorxuram. Nə bilim, sən də qorxuram. Məndən qorxursansa gedim onu, mən gedim də onda. Nə, mənim əlim of oldu. Yox, məndən qorxursan da sən gedim qorxma. Sən nə qorxursan? Qaranlıqdan qorxursan? İşığı yandırsam yatarsan? Nə? Mən gedim işığı yandırım. Amma sən tək yat. İşığı yandırsam tək yatasan? Yox, yandırma, mən dadıram. Sən niyə qurban, ay Allah, baldır bu, baldır. Baba, o Sən mama nəysən? Özəci. Ata nəysən? Atanın. Atanın şilanı. Nəyi? Şilanı. Nəyi? Atanın şilanı. O nə deməkdir? Ata şilanı atanın. Atanın şilanı. Şilanı nədir? No, şilanı. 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 Ananın ürəyisən, atan nəysən? Atanın balığını. Balısan. Qaqaşı nəysən? Qaqaşı şilanıyam. Bacısısan. Bacısısan. Nənə nəysən? Qap. Hər şeyi. Hər şeyi. Babanın. Gözəl balasan. Gözəl balayam. Gözəl balasan. İndi maç eləyək. Sağollaşaq. Sənin adı nədir? YouTube-a yükləyəcəyik bu videonu. Gələcəkdə baxarsan, yaxşı? Yaxşı. Yaxşı. Özünə gör. Nə qədər telefon, nə qədər telefon. Bütün gün sən telefon, telefon. Mama əlinə alanda olmaz. Bu telefondur. Yox, telefon deyil. Bu nədir bəs? O etiketdir. Bu şişetdir. Nə bunu kim aldı? Mən almışam. Paltarın üstündə olurdu. Paltarın üstündə. Bəs bunu kim alıb bəs? Kim alıb? Sən almışsan məsələn. Bəli. Bəs bunu sən almışsan bunu. Bəli. Bəs sən bunu kim almışsan sən? Ağıllı olaq deyirəm. Sən bunu kim almışsan? Ağıllı olaq deyirəm. Ağıllı olaq deyirəm. Hə? O. Sən də bunda tutdun, mama. Nədir? Sən də deyirsən bunda tutdun. Yox deyirəm mən. Nə tutdu? Sən də toxunacaqsan da. Hı? Səni budadan səni şeyini, səni şeyini, səni şeyini, salsınca. Mənim də bundadır. Məndə də bundadır. Məndə də bundadır. Məndə də bunda, məndə də. Maması da bundadır. Yaxşı aşkım, yuxum gəlir, bəlkə sağollaşaq. Nə? Yox, bur telefona sağolaş yataqda. Layla, bay bay denə. Bay bay. Hələlik. Hələlik. Qaqaşla da video belə çəkərik, yaxşı? Qaqaşın çox. Öpürəm. Öpürəm. Bu nədir? Biz getdik yatmağa. Beşdik. Bay bay. Bay bay.